Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Tanınmış müğənni Teranə Qumral aparıcılarla bağlı qalmaqalla açıqlama verib. Novaverimya.com, azxəbər.com istinadla xəbər verir ki, MTV televiziyasında yayımlanan tarixin bir günü birləşinin qonağı olan müğənni Teranə Qumral aparıcı Hüsalə Əlizadə və Zaur Baxşəlif haqqında sərt açıqlamalar verib. O bildirib ki, ad qeyd olunan bu aparıcılar müğənnilərin fikri ilə efirə qonaq dəvət edirlər. Həftənin bazar günləri Zaur Baxşəliyevin verilişi efirə gedir. Bizim onunla heç bir davamız, münaqişəmiz olmayıb, amma buna baxmayaraq biz o verilişə çağrılmırıq. Çünki dediyim bu aparıcılar müğənnilərin sözü ilə verilişi aparırlar. Əvvəllər Zaurun apardığı verilişlərdə iştirak etmişəm, amma indi Zaurla Günaydın verilişinə mən və yoldaşım çağrılmırıq. Hüsalə Əlizadə də verilişinə çağrılarkən veriliş yarımçıq dayandırılırdı. Bundan sonra çağrılan belə olanların verilişinə getməyəcəm.